Nihat, salam. Salam. İlk öncə özünü təqdim elə, tamaşaçılarımız səni tanısın. Mən Məmmədov Nihat Rəşadoğlu. Şəmkir rayon Qalib Mirzə Məmmədov adına Sərxan Tam Orta Məktəbdə 5-ci sinifdə oxuyuram. Çox gözəl. Bəs sənə musiqi hardan yaranıb? Nəsildə, kökdə belə bir oxuyan olmuşdu? Oxuyan olmuşdu, tam yadımda deyil, amma televizorda müğənnilərə qulaq astıqca onlardan belə musiqilər götürürdüm, özümdə oxuyurdum. Elə ondan sonra musiqi məktəbinə başladım, elə orada oxudum. Musiqi məktəbinin birinci sinifində oxuyursan, düzdür. Şəmkir rayon musiqi məktəbi. Neçə nömrəlidir? Deməli, sənin həvəsin müğənnilərə baxmaqdan, ən çox hansı janrı sevirsən? Ən çox mən müğənnilərdən qulaq astığım müğənnilər, qadın müğənnilərdən ən çox Könül Xasiyeva olur, bəy müğənnilərdən çox belə muğam oxuyan Mirələm oldu, Yusif Mustafayevdi, onlara baxıb oxumuşam. Səsinin olduğunu özün kəşf elədin, yoxsa? Özüm elə müğənnilərə baxdım, sonradan özüm də zümzümə elədim ki, görüm səsimə uyğun gəlirmə. Oxuyanda hiss elədim ki, səsim müğənnilər kimi çıxdığımı hiss elədim, səsim özümü xoşuma gəldi. Sonradan elə oxudum, bu qədər. Elə özüm kəşf elədim. İnşallah daha böyük nailiyyətlərə gedəsən. Biz də hər zaman sənin yanındayıq, dəstəkçiniyik. Nə oxuya bilərsən? Bəlkə xoday? Elə mən də onu deyəcək. Başlayaq. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalə zər vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan üçün lalə zər vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, Adı Gəncə könlüm dastana döndü, dastana döndü. Şair sorma vətən nədən yaxşıdır, Adı Gəncə könlüm dastana döndü, dastana döndü. Könüllə cəlb edən bu xoş mənzərə, Şövqümü artırdı şeirə qəzələ. Könüllə cəlb edən bu xoş mənzərə, Şövqümü artırdı şeirə qəzələ. Çatdıqca vətənim elim nəzərə, Təbiyyətdə mənə heyran göründü, heyran göründü. Xəzərdən izitə keçdilə coşdum, Xuryalar içində sanki bir huşdum. Xəzərdən izitə keçdilə coşdum, Xuryalar içində sanki bir huşdum. Vətən arzusuyla nəğmələr qoşdum, Tufanlar qarşımda dastana döndü, dastana döndü. Vətən arzusuyla nəğmələr qoşdum, Tufanlar qarşımda dastana döndü, dastana döndü. Çox sağ ol, Nihat. İnşallah uğurların bol olsun. İnşallah irəli. Çox sağ ol.